2020-ci il Mercedes-Benz GL 350 4matic. 72 min mil yürüyüşləndir maşın. 2 motordur. 17.800 dollar start qiymətindən maşın aksiyona çıxır. Maşın çox minimal, yüngül zədələndir. Kruloda belə bir zədəsi var. Üç kimi bir də qapıda. Maşının arxa tərəfi də zədəsizdir. Sağ tərəfdə tam zədəsiz. 4 qapıda daha açarsız daxil olma. 360 kamera, kör nöqtə, lük mövcuddur maşında. Qara dəri sidenik, sidenikin isidilməsi, memory paket elektron idarə olunması mövcuddur. Elektron pribor, CarPlay dəstəkləyən böyük monitordur. Kablosuz şarj olma da var maşında. Zavod qaradamdan. Buradan da maşının VIN kodunu qeyd eləyirəm. ...2020-ci il Mercedes-Benz GL 350.